Gözel ki biz o günlerde görürük ki Azerbaycan kudretiyle Qarabağa, Azerbaycan'a, ölkəmizde güzel günler bəxş edir ve həmin güzel hadiselerden biri de Qarabağdaki güzel məkanlarımız daha da gözelleşmesi ve turizmi potensialının üzə çıxarılıb onları istehlak seviyyəsinə getirilmesi prosesidir. Çok güzel bir materialımız var. Su qovuşanda turizm məsələsini canlandırmışıq. Nigar Cahangirin materialıdır. Gəlin izləyək. Tutkun payız günüdür. Əhvalımız isə yas havası kimidir. Başqa necə ola bilər ki? Axı biz su qovuşandayıq. O su qovuşanda ki, 3 il bundan əvvəl igid oğullarımız buranı düşmən tapdağından azad etdi. Elə o gündən bu məkan öz tarixi adına su qovuşana qovuşdu. Su qovuşan su anbarı 1970-ci illərdə ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə tikilib. Bugün isə artıq bu su anbarın ətrafında belə gözəl bir park yaradılıb. İnsanların burada vaxtlarını səmərəli keçirmələri üçün çığırlar salınıb. Daha sonra idman qurğuları, söhbətgahlar və uşaq əyləncə meydançası quraşdırılıb. 7 hektar yarım ərazisi olan parkda turist informasiya mərkəzi, kafe, üzən estakada, turistlərə xidmət göstərəcək nəqliyyat vasitələri üçün avtodayanacaq yaradılıb. Yaşıllıq 5000'e yakın ağac ve kol ekilib. İkinci il 20 Mart tarixində Su Qovuşan İstirahət Parkının təməl qoyma mərasimi keçirilir. Elə gördüyünüz bu ağacları da həmin təməl qoyma mərasimində Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva əkib. Ətrafda bar verən meyvə ağacları da bu torpağın münbütlüyündən xəbər verir. Dağların qoynu, sakit su, təmiz hava, göz işlədikcə yaşıllıq. Harda var belə mənzərə və belə mənzərəli park. Dövlət Turizm Agentliyinin sədrinin müavini deyir ki, iş bununla bitmiyor. Bu birinci mərhələdir. İkinci mərhələdə bu sahili digər sahillə birləşdirəcək körpünün tikintisi nəzərdə tutulur. Yəni bu ilkin olaraq layihə smetə sənədləri bunun üzərində hazırlanmışdır. İşğaldan azad olunan torpaqlarımızda aparılan sürətli yenidən qurma işləri buranı yaxın gələcəkdə turizm məkanına çevirəcək. Nigar Cahangir, Rahib Səfərov.